Özbaşına verilmiş vitaminlərin fəsadları nələr ola bilər? Vitamin D-nin çatışmazlığı ciddi sinir problemləri yaradır. Əziz qadınlarımız, özünüzə tətbiq etdiyiniz dietaları kişilərinizə tətbiq etməyin. Menopaz dövründə qadınlarda 50 yaşından sonra, kişilərdə isə 60 yaşından sonra diqqət edəcəyimiz bir çox məqamlar var ki... Özbaşına vitamin qəbulu çox ciddi fəsadlar yarada bilər. Daha diqqətli olaq. Bütün bunlar Könül Mahmudovanın təqdimatında. Verilişin baş sponsoru Medikus Klinikası.